Qanunsuz miqrasiyaya qarşı keçirilən tədbirlər zamanı 4 gün ərzində 92 əcnəbi saxlanıb. Onlardan 18-inin ölkə ərazisinə gəlişinin bəyan edilən məqsədlərini pozduqları, 5-inin qeydiyyat ünvanı üzrə yaşamadıqları, 69-un isə ölkə ərazisində qanunsuz yaşadıqları müəyyənləşib. Saxlanılan əcnəbilərdən 68 nəfər barəsində inzibati qərarlar qəbul edilib, digər əcnəbilərin Azərbaycan hüdudlarından kənara çıxarılması istiqamətində müvafiq işlər görülüb.